Həm prezidentdir. Və o prezident bizdən İlhamdan da pis prezidentlər olub valla. Yəni çox adam görüb Yox, bunu. Bax, mən sizə bir dənə söz deyim, bax. Buyur. Siz nə işləyirsiniz? Polis işləyirsiniz? Xeyr, xeyr. Bax, bir Azərbaycan polisi Azərbaycan xanımını bu vəziyyətə salmalıdır. İxtiyarı var və o ixtiyarı o polisə belə anası qəhbə, anası qəhbə, qəhbədən əmələ gələn polislərə kim ixtiyar verib ki, Azərbaycan vətəndaşını bu vəziyyətə salsın? O vəziyyət əsasında çünki o mitinqdə ağır prezidenti Mitinq söz söyləmir. azadlığı Polis nə deyiləsi bir üçündür? şey var. Polisin yanında sən Mən diktaturaya prezidenti söz söysən, ay qardaş. Buyur. Prezidentin yanında sən polisin yanında sən prezidenti söysən, əlbəttə sən də o hala qoyarlar. İndi bir dəqiqə sözümə qulaq as. Mənə bir mitinq Buyur. göstər ki, orada prezidenti söyülüb. Deyilir ki, İlham Əliyev rejimi, diktator hakimiyyət rədd Yox, orada olsun. Biz bu hakimiyyəti rədd istəmirik. olsun. O O söyüş deyir ki, mən də prezidentdir, o Aha, prezidentə bəs əlbəttə niyə rədd olsun sənin desin. prezidentin? Yaxşı, sən məsələ bir dənə sual verim.